Həqiqətən də çox sevirəm bu paltarı. Hətta dostlarım da, tanışlarım da, evdəkilər də deyir ki, bu sənə çox yaraşır, rənginə, rəng tonuna, sanki bir gözəllik qatır. Mən deyərdim, mən gözəllik qatıram tonuma daha çox. Elə uzun paltarlar olurdu ki, alırdım, təkərlərimə dolaşırdı. O da təbii ki, mənim üçün problemdir. Amma bunda o kimi problemləri yaşamıram. Yəni, rahatlıqla özüm sürə bilirim arabamı. Bizə də nə lazımdır? Rahatlıq, konfort, istədiyimiz paltarı seçə bilək, geyinə bilək. Mən uşaqlıqdan 50-liklə bağlı çox məlumata malik olmuşam, çünki mənim nənəmin 50-liyi var idi və biz ona kömək eləyəndə, onunla birlikdə yaşayanda 50-liyi olan şəxslərin qarşılaşdığı problemləri çox yaxından görürdük və geyim də bu problemlərdən biri idi. Həmişə deyirdim ki, görəsən bizim kimi insanların başqa geyimləri ola bilər, yəni butiklərdə falan satıla bilər. Mənə deyirdilər ki, yox, ancaq eyni paltarlardır. Amma bu layihəyə başlayandan sonra inandım ki, belə bir geyimləri, yəni alıp giymək olar. Rahatlığın nədə axtardığını, geyimlərdə parçaların seçimində belə onlarla biz məsləhətləşirik. Əlil üçün çox rahat bir geyimdir. Burada istifadə olunan məhz düymələr, fikirləşirsən ki, bir düymədir də, bu necə rahat ola bilər ki bir insan üçün, amma o qədər rahatdır. Çox insanlarda belə bir anlayış var, fəşin normal insanlar üçündür, hansı ki, heç bir məhdudiyyətliyi yoxdur. Nəhayət neçə ildir demək olar ki, arzuladığımız, istədiyimiz o fəşin, bizə də o fəşində şərait yaradıldı ki, biz də bir model olaraq o özü, necə deyək, gözəlliyimizi göstərə bilək, bir istədiyimiz paltarlara axı, nəhayət ki, biz də sifariş edib, tikdirə bilərik, geyinə bilərik.